Azərbaycanda keyfiyyət infrastrukturunun müasir Avropa standartlarına əsasında qurulması, sahibkarlığın inkişafına göstərilən dövlət dəstəyi, açıq rəqabət mühitinin formalaşması, təsərrüfat subyektlərində qabaqcıl təcrübənin tətbiq nəticəsində ölkəmizin istehsal potensialı dəfələrlə artmışdır. Azərbaycan artıq idxalçı ölkədən ixrac edən ölkəyə çevrilmişdir. Əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan və möhtərəm prezidentimiz İlham Əliyevin rəhbərliyi altında uğurla həyata keçirilən iqtisadi siyasətin nəticəsində Respublika men sosial iqtisadi həyatının hər bir sahəsində mühüm nailiyyətlərə dolunmuşdur. Keyfiyyət infrastrukturunun tərkib hissəsi olan standartlaşdırma, metrologiya, akreditasiya, uyğunluğun qiymətləndirilməsi, sənaye mülkiyyətinin mühafizəsi Həmçinin standartlara və digər texniki normativ sənədlərin icrasına dövlət nəzarətinin gücləndirilməsi məqsədi ilə Prezident İlham Əliyevin 19 noyabr 2008-ci il tarixli sərəncamı ilə Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi yaradılmışdır. Keçən 5 il ərzində adı çəkilən sahələrin inkişafında köklü istiqadlar aparılmış, standartlaşdırma üzrə dövlət siyasəti uğurla icra edilmişdir. Bu 5 il ərzində dünya standartları bir qədər aşağı düşdü. Azərbaycan buna haqq qıldı. Və son bir neçə il ərzində mən daha çox Azərbaycan standartları haqqında danışıram. Bu siyasətin məntiqi davamı olaraq ölkə başçısının 4 aprel 2012-ci il tarixli fərmanı ilə komitənin fəaliyyəti daha da təkmilləşdirilmiş. Komitə yanında texniki tənzimlənmə və standartlaşdırma üzrə Dövlət nəzarət xidməti, Dövlət metrologiya xidməti və Dövlət akkreditasiya xidməti yaradılmışdır. Standartlaşdırma, metrologiya və sənaye mülkiyyətinə tabiqliklərinin mühafizəsi sahələrinin inkişaf dinamikasını beynəlxalq təşkilatlarla qurulmuş sıx əməkdaşlığın nəticəsində də sezmək mümkündür. Azərbaycan Respublikası 1995-ci ildən Ümumdünya Əqli Mülkiyyət Təşkilatında 2003-cü ildən Beynəlxalq Standartlaşdırma Təşkilatında, 2007-ci ildən Comet Regional Metrologiya Təşkilatında, 2012-ci ildən Avropa Standartlaşdırma Təşkilatında və Codex Alimentarius Komissiyasında, 2011-ci ildən Beynəlxalq Elektrotexnika Komissiyasında, 2012-ci ildən Laboratoriyaların Akreditasiyası üzrə Beynəlxalq Əməkdaşlıq Təşkilatında təmsil olunmaqdadır. Azərbaycan Respublikasının normativ sənədlər üzrə Dövlət fondunda hal-hazırda 2154 standart mövcuddur. Bunların 709-u Azərbaycan Respublikasının dövlət standartları, 20407-si isə dövlətlərarası standartlardır. Bu standartlar əsasən neft kimya, elektrotexnika, nəqliyyat, ekologiya, qida sənayesi, informasiya texnologiyaları, tikinti materialları, kənd təsərrifatı, keyfiyyət sistemi və s. sahələrə aiddir. Qeyd edilən sahələrdə işlərin davamlı şəkildə həyata keçirilməsi və səmərəliyin artırılması məqsədi ilə müvafiq dövlət qurumlarının iştiraki ilə qida məhsulları, neft və neft məhsulları, informasiya texnologiyaları, ekologiya, turizm, tikinti materialları, geomantika, keyfiyyət idarəetmə üzrə texniki komitələr yaradılmışdır. Texniki tənzimlənmə və standartlaşdırma sahəsinin inkişafı məqsədi ilə yaradılmış Azərbaycan Standartlaşdırma və Sertifikatlaşdırma İnstitutunun da roludan olmazdı institut yeni standart layihələrinin hazırlanması, ekspertizası, regional və beynəlxalq standartlarla harmonizasiyası, həmçinin texniki komitələrin işinin əlaqələndirilməsində maraqlı tərəflərin normativ sənədlərlə təmin edilməsində başlıca rolu olan komitənin struktur vahidlərindən biridir. 2008-2013 illər ərzində standartlaşdırma, metrologiya və patent üzrə Dövlət Komitəsinin tərkibində Milli Etalon Mərkəzinin yaradılmasına başlanmışdı. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 2012-ci il tarixli fərmanına əsasən yaradılmış Komitə yanında Dövlət Metrologiya Xidməti, dövlət kəmiyyət vahidləri tonlarının əldə olunması, qorunub saxlanılması Dövlət etalonlarında kəmiyyət vahidlərinin ötürülməsini və bu sahədə dövlət siyasətinin həyata keçirilməsini təmin edir icra hakimiyyət orqandır. Hal-hazırda komitə yanında Dövlət Metrologiya Xidmətinin milli etalon bazası kütlə, qüvvə və təzyiq, elektrik kəmiyyətləri, vaxt və tezlik, temperatur, sıxlıq və özgüllük, dozimetrik dövlət etalonları laboratoriyalarından ibarətdir. Komitə ilə Atom Enerjisi üzrə Beynəlxalq Agentlik arasında texniki əməkdaşlıq proqramı çərçivəsində Dövlət Metrolojiya Xidməti nəzdində yeni yaradılan dozimetrik dövlət etalonları laboratoriyasının əhmiyəti də xüsusi vurğulanmalıdır. Laboratoriyanın yaradılmasının məqsədi respublikada mövcud olan dozimetrik, radiometrik, spektrometrik və rentgen diapazonunda işləyən cihazların kalibrlənməsindən ibarətdir. Laboratoriya daxilində dəzimetrik, rentgen ölçmə vasitələrinin kalibrlənməsi və spektrometriya laboratoriyalarının yaradılmasına artıq başlanmışdır. Daxili bazarın təhlükəli məhsullardan qorunmasında, ticarətdə texniki maneələrin aradan qaldırılmasında və sahibkarlığın inkişaf etdirilməsində akreditasiyanın rolu mühümdür. Akreditasiya konkret işləri yerinə yetirmək üçün ölçüncdərin qiymətləndirilməsi orqanlarının səlahiyyətlərinin rəsmi tanınmasını təmin edən vasitədir. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 2012-ci il tarixli fərmanı ilə yaradılmış Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi yanında Dövlət Akreditasiya Xidməti akreditasiya üzrə prinsip və qaydalara riayət edilməsini. Sınaq və kalibrlənmə laboratoriyalarının və uyğunluğun qiymətləndirilməsi orqanlarının akreditasiyasının Və bu sahədə dövlət siyasətini həyata keçirməsini təmin edən icra hakimiyyət orqanıdır. Məhsulların keyfiyyətini daim nəzarətdə saxlamaq üçün istehlakçıların keyfiyyətli və təhliksiz məhsul və xidmətlərlə təminatını gücləndirmək məqsədi ilə standartlaşdırma, metrologiya və patent üzrə dövlət komitəsi laboratoriya quruculuğuna ciddi önəm verməkdədir. Standartlaşdırma, metrologiya və patent üzrə Dövlət Komitəsinin nəzdində yaradılmış təcrübə sınaq mərkəzi. As testin fəaliyyəti son illərdə daha da təkmilləşdirilmiş. Məhsul və malların sınaqlarının aparılması, ölçmə vasitələrinin kalibrlənməsi, ümumilikdə istehlakçı hüquqlarının qorunmasında vacib rol oynayan avadanlıqların alınmasına intensivləşdirmişdir. Bu gün əminliklə demək olar ki, təcrübə sınaq mərkəzində qurulmuş və istifadə olunan laboratoriyalar Ən müasir avadanlıqlar olmaqla yanaşı, ən dəqiq nəticələri təyin etməyə və peşəkar mütəxəssislərə malikdir. Nüfuzlu Almaniya Akreditasiya qurumu tərəfindən akreditasiya olunmuş ASTES qida laboratoriyasında qurulmuş infrastruktur, tətbiq edilən müasir sınaq avadanlıqları, səriştəli kadr potensialı və sınaqların düzgün metodlarla aparılması xüsusi qiymətləndirilmiş Bütün növ ərzaq məhsullarının sınağının ISO IEC 17025:2017 beynəlxalq standartı əsasında həyata keçirildiyi barədə rəy bildirilmiş, bütün növ ərzaq məhsullarının mikrobioloji sınağını, o cümlədən meyvə şirələrində ağır metallar və titrlənən turşuların təyini, qablaşdırılmış içməli sularda kimyəvi analizlər yüksək qiymətləndirilmiş, alıc çəkdən sahələr üzrə də laboratoriya akkreditasiyası edilmişdir. Son zamanların ən aktual problemlərindən biri olan gen modifikasiya olunmuş məhsullarla mübarizə məqsədi ilə xəstəstə gümo məhsullarının sınağı laboratoriyası yaradılmış və istifadəyə verilmişdir. Prezident İlham Əliyevin regionların sosial iqtisadi inkişafı ilə bağlı apardığı uğurlu siyasət, standartlaşdırma, metrologiya və patent üzrə Dövlət Komitəsinin regional idarələrinin maddi-texniki bazasının güclənməsi yeni inzibati binaların istifadəyə verilməsi ilə nəticələnmişdi. Gəncə şəhərində ərazi idarəsinin yenidən qurulması, laboratoriyaların tikilməsi, Yevlax, Sumqayıt, Salan şəhərlərində yeni inzibati binaların istifadəyə verilməsi bunlara əyani sümü 2012-ci ildə Şəki Ərazi Sınaq və Sertifikatlaşdırma şöbəsinin inzibati binası və ölçmə vasitələrinin kalibrlənmə laboratoriyaları yenidən qurulmuş, qida laboratoriyası yaradılmış və müasir avadanlıqlarla təchiz olunmuşdur. Gəncədə qida laboratoriyası yeni avadanlıqlarla təchiz edilmişdir. 2013-cü ildə Salyanda yeni inzibati bina, qida məhsullarının sınağı və ölçmə vasitələrinin kalibrlənmə laboratoriyası tikilərək istifadəyə verilmish və yeni avadanlıqlarla təchiz olunmuşdur. Müxtəlif Azərbaycan da istehsal olunan və idxal olunan yanacaq və sürtgü yağlarının keyfiyyətinin Avropa standartlarına uyğun yoxlanması üçün 2012-ci ildə Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi tərəfindən Sumqayıt şəhərində neft və neft məhsullarının sınaq laboratoriyası yaradılmış, yeni müasir avadanlıqlarla təchiz edilmiş və hal-hazırda onun fəaliyyətinin təkmilləşdirilməsi sahəsində işlər davam etdirilir. Məhsulların və xidmətlərin uyğunluğunun qiymətləndirilməsi məqsədi ilə yaradılmış komitənin həssətd məhdud məsuliyyətli cəmiyyəti də qısa vaxtda yaranmasına baxmayaraq ölkəmizdə keyfiyyət infrastrukturunun formalaşmasında yaxından iştirak etməklə böyük uğurlara imza atmışdır. Belə ki, həssətd sertifikatlaşdırma subyektləri ilə əməkdaşlıq edərək müasir standartların müəssəslərdə tətbiqi işini sürətləndirir, hazır məhsulların uyğunluğunu qiymətləndirərək nəticələri bəyan edir, məhsulları sertifikatlaşdırır. Asert xidmət sahələrinin sertifikatlaşdırılması sahəsində də fəaliyyətini genişləndirməkdədir. MÜZİK Prezident İlham Əliyevin Qara qızılı insan kapitalına çevirməliyi fikrini əsas tutaraq patent sisteminin hüquqi bazasının təkmilləşdirilməsi. Bu sahədə innovativ yeniliklərin tətbiqi işləri də mütəmadi olaraq yerinə yetirilir. Bu sahədə aparılan islahatlar nəticəsində Komitənin tabeliyində yeni qurum, Sənaye Mülkiyyəti Abidliklərinin Ekspertizası Mərkəzi, Azpatent məhdudən hüquqi cəmiyyət təsis edilmişdir. Azpatent sənaye mülkiyyəti abidliklərinə dair milli və xarici ixtiraçılardan, hətta ümumdünya əqli mülkiyyət təşkilatının beynəlxalq bürosundan daxil olan ixtira sənədlərini qəbul edir, ekspertizasına aparır, ekspertizanın nəticəsilə müvafiq qərarlar qəbul edir. Ölkəmizdə patent sisteminin modernləşdirilməsi, məlumat axtarışının avtomatlaşdırılması, təhsil mərkəzinin yaradılması məqsədi ilə 11 oktyabr 2011-ci il tarixində imzalanmış qrant razlaşması layihəsi əsasında Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyi ilə işlər müvəffəqiyyətlə başa çatmışdır. Bu layihə Azərbaycanın patent sistemi üçün mühüm əhəmiyyətə malikdir və o elektron hökumət proqramının tərkib hissəsinə daxil edilmişdir. Sənədlərin elektron formatda qəbulu dövriyyəsi Habelə göndərilməsi iddiaçıların işini asanlaşdırmaqla yanaşı, ekspertizə prosesinin sürətlənməsinə və keyfiyyətinin müsbət təsir göstərməkdədir. Prezident İlham Əliyevin istehlakçı hüquqlarının qorunması, məhsulların keyfiyyətinin yüksəldilməsi və əhalinin sağlamlığının qorunması ilə bağlı verdiyi göstəriş və tapşırıqlar komitənin fəaliyyətində daima rəhbər tutur. İstehlak bazarında son dövrlər müşahidə olunan keyfiyyət və kəmiyyət dəyişiklikləri bu sahədə dinamik inkişafın təsdiqidir. Azərbaycan Respublikasının prezidentinin 4 aprel 2012-ci il tarixli fərmanı ilə yaradılmış Komitə yanında Texniki Tənzimlənmə və Standartlaşdırma üzrə Dövlət Nəzarəti Xidməti, texniki tənzimlənmə və standartlaşdırma sahəsində qanunvericiliyə riayət edilməsi üzrəndə dövlət nəzarətini həyata keçirən icra hakimiyyəti orqanıdır. Son dövrlərdə regionlarda ərazi dövlət nəzarəti idarələrinin maddi-texniki bazası büdcəndirilmiş, yeni inzibati binalara istifadə verilmişdir. Dövlət nəzarəti xidməti fəaliyyətə başladığı dövrdən mütəmadi olaraq təsərrüfat subyektlərində dövlət nəzarəti aparmışdır. Onların sırasında çörək məhsullarının keyfiyyətinin yaxşılaşdırılmasına, ictimai iaşə müəssisəsində xidmətin və ərzaqla təminatın keyfiyyətinin artırılmasına O cümlədən yeyinti məhsullarının idxalına aid edilən nəzarət tədbirlərini misal göstərmək olar. Monitorinqlər nəticəsində hələ də bir sıra istehsalçılar və sahibkarlar tərəfindən keyfiyyətsiz məhsulların istehsalı və respubliyaya idxal olunması aşkar olunur. Bununla bağlı komitə tərəfindən qanunvericiliklə nəzərdə tutulmuş müvafiq tədbirlər həyata keçirilməkdədir. Dövlət nəzarəti xidməti tərəfindən insan həyatı və sağlamlığına təhlükə yaradan, normativ sənədlərə uyğun olmayan qida məhsulları istehsalçı və idxalçılarına qarşı qanunvericiliyə uyğun olaraq cərimə sancsiyaları tətbiq olunmuş, uyğunluq sertifikatı olmayan məhsulların istehsalı və satışı qadağan edilmiş, təhlükəli ərzaq məhsulları dövrədən çıxarılaraq məhv edilmişdir. Esə deyirəm ki, Azərbaycan da artıq qiymətlərə nəzarət və istehlak bazarına nəzarət daha da yaxşı səviyyədə təmin edilir. Bu daimi proses olmalıdır və burada nəzarət, elbetde ki, iqtisadi amillər və sahibkarlığın inkişafı və sahibkarların məsuliyyəti məsələləri çox böyük məna daşıyır. Beləliklə, möhtərm cənab prezident İlham Əliyevin diqqəti və qayğısı nəticəsində Standartlaşdırma, metrologiya və patent hüququ üzrə Dövlət Komitəsi fəaliyyətini günbəgün gün inkişaf ettirir. Ölkə rəhbəri tərəfindən aparılan düzgün və məntiqli siyasət, uğurlu iqtisadi strategiya, sahibkarlığın inkişafına dövlət dəstəyi, azad rəqabət mühiti ölkəmizin imicinin beynəlxalq aləmdə yüksəldilməsinə xidmət edir. Komitənin başlıca məqsədləri cənab prezident İlham Əliyevin tapşırıqları əsasında Azərbaycanda keyfiyyət infrastrukturunun ən yüksək standartlar əsasında təşkili, və bu sahəni inkişaf etdirməkdir.